Azərbaycanın avtomobil yollarında sürücülərin sürət həddini keçməsinin və bir sıra qayda pozuntularının qarşısını almaq məqsədi ilə yol patrul xidməti avtomobilləri maketinin tətbiqinə başlanılıb. Qeyd edilib ki, uzaqdan əsl yol patrul xidməti avtomobillərinə bənzəyən maketlər rayonlar istiqamətində gediş və gəliş magistral yollarda düzüləcək və hazırki mərhələdə Bakıda tətbiqi nəzərdə tutulmur. Maketi uzaqdan görən sürücülər qayda pozmaqdan çəkinəcəklər. Bu maketlərin yerləri mütəmadi olaraq dəyişdiriləcək. Yol patrul xidmətinin quraşdıracaq maketlərlə bağlı sürücülərin də fikrini öyrəndik. Çox gözəl fikirdir, çox gözəl ideyadır. Bu yollarda baş verən qəzaları nə qədər də olmaya bir 70-80% qarşısını alar. İndi sadəcə olaraq necədir problem? Bu radar işarələri qoyublar, müəyyən yerlərdə var radarlar. Sürücülər də daimi o yolu işləyən taksi sürücülərimi və yaxud da rayona gəlib gələndə o radarların yerini bilirlər ki, harada nə var, nə yox. Sürə 110-luq yolda sürəti azaldır, salır 110-a, sonra dayağını atır qaza, sürür ya Allah 150-160. Bu adam fikirləşmir ki, həm pasajir daşıyır, sərnişin daşıyır, həm də ki, bunun özünü yol, evdə yolunu gözləyən var. Yəni, bu həqiqətən də alqışa layiq bir addımdır. Mən yəni alqışlayıram. Çox gözəl. Yaxşı bir şeydir də, yəni belə bir olmağa, yəni belə bir yaradmaqları bunu, yəni yaxşı bir şeydir ki, yəni sürücülərdir, yəni daha görəcəklər onu, yəni çox şey eləməyəcəklər də. Sürət həddini aşmazlar, eləməzlər yəni. Yaxşı bir şeydir yəni. Dəstəkləyirik. Məqsəd isə yol qəzalarının sayını minimuma endirməkdir. Qeyd edək ki, bu təcrübə dünyanın bir sıra ölkələrinin avtomagistrallarında tətbiq olunur.